Xırdalanıda mərkəzdə 90 min manata iki otaqlı mənzil gəlmişik, çəkib sizə təqdim eləyək. Koridordan başladıq, giriş hissəsindən başladıq. Təqdimatımızda var, bura koridor hissəsidir. Girən kimi solda bizdə sanitar qovşağıdır, sağ tərəfdə qonaq otağıdır. Gəlirsiniz, baxırsınız. 4 mərtəbəli binanın ikinci mərtəbəsindədir. Yeni tikili binalardandır. Kubikdir, yəni ki, daş binadır, kərpic deyil. Kubcalıdır mənzilimiz. Əşyalardan da çox hissəsi qalacaqdır. Xırdalanda düz parka, belə deyək də, 5 dəqiqəlik məsafədə bir saylı məktəbdir, megastordur, hamısı yaxınlıqda yerləşir. Hörmətli izləyicilər, yataq otağını da göstərək. Yəni, görürsünüz, bütün otaqlar da işıqlıdır. Çox təmiz, səliqəli mənzildir. Burada mətbəx hissəsidir, iki otağa düzəlmə mənzildir. 61 kvadrat metrdir sahəsi, onu da qeyd eləyək. Keçək sanitar qovşağını da göstərək. Əlaqə nömrəsi profildədir. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız. Səliqəli, gözəl mənzil axtarırsa, gəlin bu mənzili alın. Kim alsa Allah xeyrin verir.